Bir ildən çox zaman keçib artıq qələbəmizin üzərindən. Bu yolda canını qurban verən vətən igidlərini isə unutmadıq, unutdurmarıq. İkinci Qarabağ döyüşlərində şəhadətə yüksəlmiş Elşən Məmmədovun ailəsi ilə həmsöhbət olduq. Bir il keçməsinə baxmayaraq, üzündəki hüzün, qəlbində və dilindəki fərə, gözlərindəki yaş ilk günkü kimi idi. Əslən Kəlbəcərlidir, məcburi köçkündü ailə. Şəhidin atası övladının qanı ilə azadlıq toxuma əkilmiş torpağına ayaq bastığını və övladı ilə fəxr etdiyini deyir. Elşən elə uşaqlıqdan, həqiqətən də uşaqlıqdan hərbiyə həvəsli idi. Məktəbə də, amma o qədər zihin uşağı idi ki, bircə dəfəm kitabın üzünü açardı. Sonradan elə dedi ki, mən hərbiyə gedəcəm, hərbi dolayacam. Onun uşaqlığı, nəvim çox şən uşağı idi, çox gülər uşağı idi. O evimizin həm istəhlisi idi, həm gülər üzdüydü. Nəvim evimizin ən şən uşağı idi da, onu, mən onun uşaqlığından düz əskəriyə gedənə qədər. Biz buruşda olmuşduq, onlar buruşda məktəbə gediblər, elə 11 iliyin də oradan qutarlar. Sonra da əskəriyə getdi, Qusara getdi. Qusardan gəldi yenə Prişkülə. Ondan sonra 90-16-da gəldiyimizə. Tərtərdə idi, Suqovşanda, onun Talışda. Onlar orada siftə müharibə başlayanda oradaydılar. Oradan o torpaqlar ala-ala gəldilər, keçdilər bu tərəfə. Yerlərini dəyişdilər də, qavağa gedirdilər onlar. Ondan qavağa da, bir gün qavağa gəldiyimizə, bizimlə görüşdü. 18 gündür də gəldi, gecə də atası gətdi, tapardı, qoydu. Gəldi, gündüz də atası ilə danışdı, saat 3-də. Elə aradan biraz keçmişdi, gördüm yoldaşım zəng elədi bu əmim oğluna. Telefonu mən götürdüm, elə onda gördüm, dedi, ay bala, onu eşitdim. Amma yenə də mən inanmadım, ondan qabağa da bu evdəki oğlumu Bərdədə raket lavası vurub, qılçası, başı belə yarı olmuşdu, qolu, başı. Elə bildim, bu oğlumdur. İnansan, yenə o balansiyanın qabağına gedənə qədər mən bilmirdim ki, bu oğlumdur. Elə zamin deyib çığırırdım. Ki, Zamin, onun bir dostu var, zəng elədim, telefonu bu götürdü. Dedi ki, xala, nə rahat olmayı, dedim Zaminə nə olub, dedi ki, Zamin yaralanıbdır. Demədi ki, Nerşin, ya şəhid olub, ya nə olub. Mən balansiyanın qabağına gedəndə elə Zamin deyib çığırdım, mən də buraxmadılar. Dedim ki, uşağım yaralıdır, qoy keçim ora. Dedilər ki, yox, keçmə. Nəcə, bacım gəldi, dedi ki, dedi Zamin dəli Elşəndir. Dedim, hə, da Elşən desə evim yıxıldı. Dedi, Elşən, dedilər, yaralıdır. Dedim, yox, yaralının yiyəsini çağırmazlar. Elşənə nəsə olubdu? Özü elə bir yol qoydu ki, heç kim onu unutmur. O, bu qəsəbədə özünə bir hörmət qoydu, uşaqdan böyüyə qədər. Hamısı Elşənin elə bir olmağına inanmadılar. Elşən elə bir evlad olub ki, vətəninə bağlı, torpağına bağlı, xalqına bağlı. Mən özüm keçmiş döyüşçü olmuşam, 92, 93, 94. Mən Elşən uşaq olan ikən mən danışırdım ki, hərbidən mən keçdiyim yol bu oldu. O bana həmişə deyərdi, hələ gənc yaşlarında idi. Ata, mən sənin yolunu davam elətdirəcəm. Mən ona tövsiyə edirdim ki, yəni, hərbi çətin bir yoldur. Həmi çətin yoldur, həmi qurullu yoldur. Hətta bu valideyn üçün çox ağır bir, belə deyək də, yükdür, dərddir. Amma ona baxmayaraq, bugün onların canı qanı bahasına bu torpaqlar azad olub. Və onlar qorxmadan düşmənin üstünə getdi, çəkinmədən getdi. Mən ata-baba yurduma getmişəm,
Elşən balamın belə deyək, şəkilini aparmışam, bayrağını aparmışam. Öz ata-baba yurdumda onu, hər birini vurmuşam. Yəqin ki, ona baxanlar da görəcək. O bana bildirirdi ki, səni mən Kəlbəcərə aparacağım. Məni apardı, dediği yolu keçdi. Amma özü çox heyif, çox təəssüf, getmədi. Özü getmədi, bizə yaşatdı, bizə vətən sevgisini gördüdü. Bizi 28 ildə həsrətində olduğumuz torpağı, bulaqları bizə göstərdi. Vətən uğrunda şəhid olmuş qardaşlarımızın, evlatlarımızın hər birinin ruhu qarşısında baş əyirəm. Məkanları cənnət olsun. Rahat yat, bala. İndi torpaqların azad eləmişsən. Allah sizə rəhmət eləsin. Şəhadətiniz mübarək olsun, bala. Məhəmmədov Elşən şəhidimizlə yəni tanışdığım müharibə ərəfəsində olub. Müharibə ərəfəsində olub, necə olub, mən deyim. Biz elə bir həmən Minatan batareyaya yemək aparmışdıq verməyə. Həmən vaxtı orada Ceyhun adlı bir Həsənov Ceyhun vardı, Kəlbəcərdən idi, bizim əmoğludur. Dedim ki, bəs burada bir dənə Kəlbəcərdən Ceyhun var. Deyəndə Məmmədov Elşən dedi ki, mən də Kəlbəcərdənəm. Biz o ərəfədə tanış olmuşaq Məmmədov Elşənlə. Elşənlə tanışdığımız oradan başlayıb 44 günlük vətən müharibəsində ayın 18-inə qədər o insanları, yəni hər birini biz görmüşək və onlarla da çiyin-çiyinə həm vuruşmuşaq, həm tikəmizi bölmüşək, həm çətin günümüzdə bir-birimizə arxa olmuşaq. Elə bil ayın 18-i idi, axırıncı günü idi, elə bil getdik biz yemək su verəndən sonra elə oldu ki, kilçi açdılar, stolda oturub kilçi yerdik. Həmən vaxtı bunlar 3 nəfər şəhid olublar bir yerdə. Elşənlə Şamil götürdülər, dedilər ki, buradakı gördüyümüz oğlanları bir də görə bilməyəcəksiniz bəlkə də. Onun üçün gəlin halallaşaq, siz nə əziyyət çəyim, siz bizə halal edin, biz də sizə. Və həmən vaxtı onlarla görüşdük, biz ayrıldıq elə bil. Gəldik biz evə, səhər-səhər tezlən idi. Həmən dostlarımız, Minatan batareyanın uşaqları zəng elədi ki, bəs Şamildi, Elşəndi. Sonra uşaqlar şəhid olub, bəs durmayın, gəlin. Gəldik o, biz Bərdə balinsiyasına, ora biz gələndə dedilər ki, şəhidlərin nəşi təhvil verilib. Yəni, onların dəfinində də biz iştirak eləmişik, Allah şəhidlərimizə rəhmət eləsin. Elşən Süzayətli oğlan olub, qeyrətli, vətənpərvər oğlan olub, cəsur ürəkli olub, heç vaxt qorutduqlarını görməmişəm o insanların. Ona görə də mən fəxr eləm ki, o cür kişilərlə, o cür qeyrətli oğlanlarla mən çiyin-çiyinə ən azından özüm üçün fəxr eləm ki, onlarla çiyin-çiyinə bir kəlim olsa belə söhbət eləyə bilmişəm. Bizim Elşənlə tanışdığımız 44 günlük vətən müharibəsində olub. Biz inşallah ki, Bibioğlu Zaləddinlə könüllü olaraq yemək su aparırdıq hərbçilərimizə. Həmən vaxt orada yüzürümündə tanış olmuşuq. Elə Bibioğlu dediyi kimi orada söhbət düşdü Kəlbəcərlərdən. Onda Elşən qayıtdı ki, bəs mən də Kəlbəcərliyəm, tək Ceyhun deyil Kəlbəcərli. Onda yarandı münasibət. Düzdür, hər birinlə münasibətimiz var. Elə o şəhid olanlarla da, orada döyüş yolu keçən insanlarla da, yəni hər birinlə o çətin məqamda, o topun tüvəngin altında həmişə bir-birimizə arxalanmışıq. Onun o axırıncı kəlməsi yadıma düşəndə həmişə mən təsirlənirəm. Elşənlə Şamil hər ikisi qayıtdı ki, atası Elşəni gətirəndə də gəldi, görüşdü, dedi ki, ola bilər ki, biz bir daha görüşməyək. Yəni, burada gördüyünüz oğlanların çoxundan görüşə bilməyəsiniz. Gəlin, halallaşaq. İnşallah, ola bilər ki, görüşə bilmərik. Bir dənə o an yadıma düşəndə, yəni, həqiqətən təsirlənirəm. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Həqiqətən onlar bizim alnımızda olan o qara ləkəni götürdülər. Allah qazilərimizə şəfa versin. Allah ordumuzu qorusun.